Salam uşaqlar, hər vaxtınız xeyr olsun. Bu gün sizlərə test toplusundan the preposition mövzusunu izah eləyəcəm. Ə, bir neçə spesifik sabit söz birləşmələri var ki, yaxşı olar ki, onları öyrənəsiniz uşaqlar. Əgər öyrəyə bilməyəcəksinizsə, mən burada <coughs> ə, həmin sabit birləşmələr dedikdə, dəftərinizə qeyd edib öyrənsəniz çox yaxşı olar. Yaxşı, çox vaxt itirmədən uşaqla gəlin başlayaq. Baxırıq 1-ci testə. Choose the correct word, choose the correct preposition. Düzgün söz önünü seçin. A lot of boys, çoxlu oğlanlar are interested in cars. Bir çox oğlan avtomobillərlə maraqlanır. Burada are to be-dir. To be interested in maraqlanmaq deməkdir. Sabit söz birləşməsidir. Burada əsasən bu sabit söz birləşmələrini uşaqlar əzbərləməyiniz lazımdır. To be interested in maraqlanmaq. Çoxlu oğlan avtomobillə maraqlanır. Baxırıq ikinci testdə choose the correct preposition. Düzgün söz önünü istəyir bizdən. Tom is the most talented boy ə, in my friends. Tom çox istedadlı oğlandı mənim dostlarımın içərisində. Ə, biz ə, sifət mövzusuna keçəndə dedik ki, in, on, at üstünlük dərəcəsi tələb eləyir. Bunun tərs də doğrudur. Yəni üstünlük dərəcəsi varsa biz ora in yaza bilərik. Ə, yəni dostlarım içərisində olduğu üçün bura c bəndi yaza bilərsiz uşaqlar in my friends baxırıq üçüncü testdə choose the correct variant düzgün variantı seç we are planning to leave leave uşaqlar tərk etmək deməkdir leave for isə harasa üçün tərk etmək leave həm for-la işlənə bilər həm heçnəsiz işlənə bilər belə leave for Paris, Paris üçün tərk etmək, yəni Parsa yola düşmək. Leave Paris isə sadəcə Parisdəki tərk etmək demək uşaqlar. We are planning to leave for Paris next month. Bizim gələcək ay Parsa yola düşməyi düşünürük, planlaşdırırıq. Baxırıq 4-cü testə uşaqlar. Choose the correct preposition. She toys are on the table under. D bəndə uşaqlar in toy içərisindən Deməkdir, from-dan deməkdir, A bəndində with ilə deməkdir. To isə istiqamət bildirir. Burada doğru cavab E bəndidir, uşaqlar. Oyuncaklar masanın altında ola bilər. Masa ilə ola bilməzlər, masaya tərəf ola bilməzlər. Masadan ola bilməzlər. Doğru cavabımız E bəndidir. Baxırıq 5-ci testə. Don't be afraid of the dog. It it doesn't bite. Deyil, itdən qorxma, o dişləmir. Belə to be afraid of da sabit bir birləşmədir. To be afraid of nədən seçimdən isə qorxmaq. Baxırıq 6-cı testə. Our going on a trip depends uh, on the weather. Bizim səyahətə getməyimiz havadan aslıdı. Depend on aslı olmaq deməkdir. Bu da sabit e, birləşmədir. Bunu da yadınızda saxlamağımız lazımdır. Aslı olmaq deməkdir. Jack is good at sports. To be good at. Nə desə? Yaxşı olmaq, bacarıqlı olmaq. Jack is good at sports. Jack e, idmanlarda yaxşıdır, bacarıqlıdır. To be good at bacarıqlı olmaq. Bağır uşaqlar 8-ci testdə Myriam is a famous actress. Mənim ana məşhur məşhur aktris adır. I am proud of her. Mən onunla fəxr edirəm. To be proud of kimləsə nə iləsə fəxr etmək deməkdir uşaqlar. To be proud of. Doğru cavabımız A bəndidir. Baxırıq 9-cu testə. Choose the correct proposition. Doğru proposition istəyir bizdən uşaqlar. Baxırıq. You can translate this article with the help of a dictionary sən lüğət demək. Deyirsən bu məqaləni tərcümə edə bilərsən. Lüğətin köməyi ilə. İ ilə. A bəndində wiz sözdür uşaqlar. Wiz ilə lalə. Ə e, belə. Baxırıq 12 testə. Choose the correct variant. Düzgün variantı seç. We had a wonderful time e, at the party. Biz mükəmməl vaxt keçirdik on Saturday night. Saturday uşaqlar 6-cı gündür. Saturday, June 6-cı gün axşam biz partidə möhtəşəm vaxt keçirmişdik. Had keçmiş zamandadır. At the party on Saturday night. Günlərin qarşısında 10 işlənir. Baxırıq 11-ci testdə. It is very nice. Əgər baxın uşaqlar, burada day var. Day sözü varsa qarşısında hər zaman on sözünü işləncək. On da sadəcə D bəndindədir. It is very nice near the sea on a hot day. Uh, near yaxın deməkdir. Dənizə yaxın isti bir gün çox gözəldir. Uh, 12-ci testə baxın uşaqlar. Edward has just arrived uh, Paris. İndi burada uşaqlar uh, 12-ci testə olacaq. Doğru cavab indi. Ə baxın necə izah edirəm diqqətlə qulaq asın kiçik yerlərə çatanda at olur böyük yerlərə çatanda in olur arrive çatmaq deməkdir arrive Paris böyük yer olduğu üçün olacaq in Ə, Edward just has just arrived in Paris. Baxırıq 13-cü testə. Steve hasn't left for London yet. Steve hələ ki Londona yola düşməyibdi. Left leaving keçmiş zamandır. Leave üçün dediyimiz qaydalar eynilə left, left üçün, left üçün keçərlidir. Həm for-la işlənə bilər, həm forsuz tək, yəni preposition's işlənə bilər. Bakırıq 14-cü səhifədə children decided to go. Uşaqlar qərar verdilər ki, go for a walk gəzintiyə çıxmaq demək uşaqlar. Bir stabil söz birləşməsi idi go for a walk. Birinci tərəf olacaq for. Ə, for ikinci tərəf olacaq in the evening. The children decided to go for a walk. Uşaqlar qərar verdilər gəzintiyə çıxsınlar in the evening. Axşam uşaqlar gəzintiyə getmək üçün qərar verdilər. Baxırıq 15-ci testdir. Choose the correct variant. Düzgün variantı seçin. A few people are waiting for you at the office. Bir neçə insan waiting hər zaman bir qayda olaraq for-la işlənir. Bunun istisnası yoxdur. A few people are waiting for you. Bir neçə insan səni gözləyirdi. Office qapalı məkan olduğu üçün at ilə işlənir. Atı uh, cinema at office sözü istəyirəm. Office at sözü ilə işlənir, bu da ə, sabitdir. A few people are waiting for at office. Bir neçə insan sənin ofisdə gözləyirdi. Baxırıq 16-cı testə. I decided to stay at home. Ə, belə. Home uşaqlar ya at ilə işlənir, at sözə qoşulşdurur, ya da ki ümumiyyətlə sözünə qəbul etmir. I decided to stay at home. Mən qərar verdim ki, evdə qalım for a week, bir həftəlik. Zaman müddətində adətən for işlənir, zaman müddətinə ə, belə deyək də. Məsələn, for a week, for a year, for a month, bir aylığına, bir illiyinə, bir həftəlikinə. Burda da bir həftəlikdir. I decided to stay at home for a week. Mən bir həftəyini evdə qalmağa qərar aldım, qərar verdim. Baxırıq 17-ci testə. They told They told Daniel everything the last meeting. Onlar ə, dedilər Danielə ə, baxın keçsən iclas haqqında. Keçsən iclas haqqında ə, about haqqında deməkdir. Burada ancaq və ancaq tərcümə ilə tapırıq biz. They told told-dan sonra sözünə gəlmir. They told Daniel everything about the last meeting. Doğru cavabımız E yeah, bəndidir. Beləm, keçirik 18-ci sual. My friends and I. Mənim dostlarım və mən. Ə, visited Tom. Vizitdən sonra yenə ə, sözün gəlmir. Ə, in the hospital. Hospital böyük yer olduğu üçün orada olacaq in. My friends and I ə, visited Tom in the hospital. Mənim dostlarım və mən Tomu xəstəxanada ziyarət etdik. Bağrıq 19-cu testdə I met my guests at the station. Mən qonaqlarımı stansiyada qarşıladım. Doğru cavab C bəndidir. At the station sabit söz birləşməsidir. Metdən sonra da sözünü Ə, gəlmir uşaqlar, istifadə olunmur. Baxırıq 20-ci testə. What time did you arrive in London? Bəyəxlar dediyiniz kimi böyük yer olanda, böyük yer çatmaq mənasında in sözü işlənir. What time did you arrive in London? Sən London-a nə zaman çatdın? Baxırıq 21-ci testə. What time did the train arrive in Paris? Qatar nə zaman Parisə çatdı? Burda da həmin kimi böyük yer olduğu üçün in Ə A bəndi doğru variantdır. Baxırıq 22-ci sualda. Nancy arrived in London at midnight. London Nancy çatdı Londona gecə yarısı. At midnight bir sabit birləşmədir ki, biz onu öyrənməliyik, yadımızda saxlamalıyıq. At midnight gecə yarısı. Belə baxırıq 23-cü testə. Hans uh, Zitris had visited Tristler ziyarət etdilər uh, a few museums before they left dedi çə leftdən sonra həm for işlənə bilər həm də ki uh, uh, heçnəsiz işlənə bilər uh, baxırıq baxırıq a bəndin çıxırıq to olmaz D bəndin çıxırıq, to olmaz ikinci tərəfdə. Ya for olacaq, ya da ki forsuz olacaq. E, Visiteddən sonra preposition işlənmədiyi üçün C bəndi bizim doğru cavabımızdır. The tourists had visited e, a few museums before they left for Paris. Onlar Parsiya yola düşməmişdən əvvəl, turist turistlər Madriddə yola düşməmişdən əvvəl e, bir neçə muzeyi ziyarət etmişdilər. Baxırıq 24-cü testdə. This is a letter, bu məktub e, my lovely sister. Baxın burada 2 variant ola bilər. Bu məktub mənim e, bacımdan dır. This is a letter from my lovely sister. Sevimli bacımdan dır. Bir də sevimli bacımadır. E, bacıma olanda to olacaq, bacımdan olanda from olacaq. 2-ci 2-ci və 4-cü bizim doğru cavabımızdır. Baxırıq 25-ci testdə. To answer to the question olmaz. Answer'ın karşısında to olmaz işlenmez. The answer to the question bu doğrudur. Suala cevap e, ikinci doğrudur. To visit to London olmaz. Deyir ki, visit, e, visit'in karşısında to olmaz. A visit to London olar. Doğru cevap e, ikinci və... Aha. Doğru cevap ikinci ve dördüncü variantlardır. Böyle devam edelim. 20... 6-cı testə baxırıq. Mhm. 26-cı testə baxırıq. E, baxın uşaqlar, bu to be looking fordur. Axtarmaq. E, bunu da yaxşı olar ki, yazıb qeyd edib öyrənəsiniz. To be looking for axtarmaq deməkdir. He was looking for his pen. O qələmini axtarırdı, but couldn't find it. Amma onu tapa bilmədi. Baxırıq 27-ci testə. How much is the rent for the house? Rent for ə, icarə üçün deməkdir. How much is the rent? Ödəniş nə qədərdir? For the house. Ö ev üçün ödəniş nə qədərdir? Burada for üçün sözüncəsi olmalıdır. Baxırıq 28-ci testə. Choose the correct preposition. Uh, we haven't been to the zoo since november. Uh, baxın, burada deyir ki, biz noyabrdan bu yana zoo parkda olmamışıq. Doğru cavab D bəndidir. Since. Uh, nə görə izah eləyək? Biz dərsləri izah eləyəndə uh, preposition dərsin izah eləyəndə dedik ki, uh, ayların qarşısında uh, ayların qarşısında in sözünü istifadə olunur. Məsələn, in may. Amma burada sins götürəcəyik çünki burada haven't been var. Bu bir birləşmədir. Uh, haven't been in present perfect ə zaman formasıdır. Əgər hər hansı bir cümlədə bu şəkildə görərsəniz, biləcəksiniz ki, orada since istifadə etməliyik. Dan dan bəli deməkdir since-in mənası. We haven't been to the zoo. Biz e, zooya getməmişik since November. Noyabrdan bəri. Haven't-i yaddaşda saxlayın uşaqlar. Baxırıq 29-cu dərsdə 29-cu 29 dərsdə. What is this big knife used for? Bu böyük bıçaq nə üçün istifadə olunur? What is this big knife used for? Dördcü bənd idi. Baxırıq 30-cu testə. They left, left uh, for London only a week ago. Onlar uh, bir həftə əvvəl Londona yola düşdülər. Əm, belə. C bəndi bizim doğru cavabımızdır. Leave, left, left. Left leaving keçmiş zaman formasıdır. Baxırıq 31-ci testə. What are these spoons used for? Bu süngər, spoon qaşıq üzüsinə. Bu qaşıqlar nə üçün istifadə olunur? Use istifadə etmək deməkdir. What are these spoons used for? Doğru cavab for the. Baxırıq 32-ci testə. They left Zait uh, left for Seaside only a week ago. Onlar sadəcə bir həftə bundan əvvəl dəniz kənarına dəniz kənarına getmişdilər, dəniz kənarına yola düşmüşdilər. Baxırıq 33-cü testdə what does it depend on? Depend on aslı olmaq deməkdir uşaqlar. Uh, yaxşı olar ki, bu da stabil birləşmə kimi yadda saxlayasınız. Who does it depend on? Aslı olmaq deməkdir. B bəndi doğru cavabımızdır. Baxırıq 34-cü testə. What do you blame me for? Eee blame günahlandırmaq deməkdir. What do you blame me for? Sə məni nə üçün günahlandırırsan? D bəndi bizim doğru cavabımızdır. Baxırıq 35-ci testə. You can tell a lot. Sən çox deyə bilərsən about a person insan haqqında insan haqqında from his handwriting handwriting alias deməkdir. Onun əl yazısından çox şey demək olar. Baxaq. Hə. Baxaq A bəndində a lot of a lot ofdan sonra a person olmaz. Niyə? Çünki a lot ofdan sonra sayılabilən tək isim gəlməz. A bəndində ona görə səhvdir. A lot of D bənddə bir şey yoxdur. A lot of belə bir şey yoxdur. Uh, a lot for a person you can tell a lot some bir insan üçün çox deyə bilərsən in his uh, handwriting də bəndə uyğun gəlmir. Uh, baxırıq B bəndi, bəndinə. You can tell a lot about a person some bir, bir insan haqqında çox uh, deyə bilərsən between his uh, handwriting bu da uyğun gəlmir. Əl, əl yazısı arasında uyğun gəlmir. B bəndi bizim doğru cavabımızdır. Baxırıq 36-cı testə. The past Halloween was a time. Tamam. İkinci tərəf baxın deyir ki, was a time for a fear. Ə qorxu vaxtı idi. Ə 36-cı dərsə in the past Halloween past Halloween was a time was a time of a fear. Ə, keçmiş Halloween in the past uşaqlar birləşmədir, frazeoloji birləşmədir. Bunu belə yaddımızda saxlamaq lazımdır. In, in the past keçmişdə Halloween was a time vaxt idi. Ə, was a time of a fear. Qorxu vaxtı idi keçmişdə in the past. In the past keçmişdə deməkdir. Yaxıları üçün bunu da qeyd edəsiniz. Baxırıq 37-ci testə. The ə, was a cup of tea. Orada a cup of tea əvvəl zon deyim ki, bir birləşmədir. A cup of tea. Z was a cup of tea. 10 uh, z table. Masanın üstündə bir stəkan çay var idi. A bəndə bizim doğru cavabımızdır. Baxırıq 38-ci testə, 38-ci testə baxırıq. You must stay at home. Uh, you must stay at home you must stay at home and go to bed in such weather belə havada sən evdə qalmalısan və yatağa getməlsən at və to doğru cavabımız D bəndidir baxırıq 39-cu testə 39-cu test deyir ki i wrote a letter i wrote a letter ə, mən məktub yazdım uh, to my friend ə, On Saturday evening, 6-cı gün axşam dostuma məktub yazmışdım. C bəndi bizim doğru cavabımızdır. Letter to to istiqamət bildirir uşaqlar. AEYA kimi tərcümə olunur. Günlərinin də qarşısında dedik ki, 10 sözünüsü işlənir. Baxırıq. Ə, ən nəhayətində 40-cı testə. Baxırıq 41-ə. 40-a baxaq əvvəlcə. Go home qarşısı və to işlənməz. Əvvəlcə bunu deyim. Uh, go home, evə get, don't wait for me. Məni gözləmə. E bəndi bizim doğru cavabımızdır, çünki dedik ki, wait-dən sonra bir qayda olaraq hər zaman uh, for işlənir. Go home, don't wait for me. Evə get və məni gözləmə. Baxırıq 41-ci testə. Choose the correct variant. Which variant says and was on a bus? in avtobustaydı. Avtobustaydı. On the way. On the way. Bunu da bir bir frazeoloji birləşmə olaraq xəzə saxlayın. Bir stabil birləşmə olaraq xəzə saxlayın uşaqlar. On the way e, to the church. E, deməli, in avtobusda kilsə yolunda idi. D bəndidir bizim doğru cavabımızdır. Deyir ki, in Avtobusda kilsə yolunda idi, kilsə istiqamətində idi. Baxırıq 42-ci testə. What can what can I do for you? Deyirəm mən sənin üçün nə edə bilərəm? What can I do for you? Sən üçün nə edə bilərəm? Uh, for B bandındadır. B bandı bizim doğru cavabımızdır. Baxırıq 43-cü testə. What did you buy for your mother? Sən anan üçün nə aldın? For ə b bənd bizim doğru cavabımızdır. in at bunlar yanlış variantlardır. Baxırıq 44-cü testə. Mr Wilson got in to the car. Mr Wilson got uh, a av avtomobildən yerə endi. Baxırıq got out of the car, avtomobildən içərədən çölə çıxdı out of ə, into içərisindən deməkdir ə, into içərisindən out of ə, içərisindən çölə çıxanda olur out of B bəndə baxın uşaqlar Mr Wilson got out of the car, avtomobil sərisindən çıxdı and went into the house, və evin içərinə getdi. Into içərisinə deməkdir, out of da içərisindən çölə. Belə. Baxırı 45-ci testə. First they knocked at the door. Knock at the door bir frazoloji birləşmədir, bir sabit birləşmədir. They first ilk they knocked at the door. Onlar qapını döydülər. And then və sonra open it açdılar. <coughs> Xüsusi açar ilə. Viz. Baxın D bəndinə. Open with a special key. Xüsusi açar ilə açdılar. Baxırıq 46-cı testə. Be careful not to drop the plates. Ehtiyatlı ol, qab qabları düşürtmə. 11 stone floor. E, floor döşəmə demək çoxlar, stone, dash deməkdir uşaqlar, stone daş deməkdir. Daş döşəmə üstünə düşülmə üstünə on olacaq. Üstünə düşülmə. Say the girl to the little brother. Qız dedi balaca qardaşına. E yeah, bəndi bizim doğru cavabımızdır. Bir daha deyirəm. E, Da, da, daş döşəmənin üstünə olduğu üçün onu olacaq və istiqamət bildirdiyi üçün ikinci sözə onun tu olacaq. 11 the stone floor said the girl to her little brother. Baxıraq 47-ci testə. Uh, If you go for Paris uh, business, try to see all the places of interest there. Dirə əsən Parisə biznes üçün gedirsənsə, çalış orada bütün maraqlı yerləri görəsən biznesin qarşısında hər hansı biznes biznes məqsədinə görə 10 olacaq. 10 biznes. Parisdə istiqamət bildirdiyin üçün to olacaq. If you go to Paris, 10 business. Əgər sən Parisə biznes üçün gedirsənsə, try to see all the places of interest. Ə çalış gördün maraqlı yerləri görəsən. Baxırıq 48-ci testə. I got a postcard. Mən postaçıqcası qəbul etdim valideynlərimdən dandan nə demək? Uşaqlar, from deməkdir. Baxın from. Y e yeah, bəndə baxaq. From from my parents this morning bu səhər they are on holiday. Baxın holiday. Day varsa dedik ki, sözün qarşısında onu işləncək in Rome. Onlar bayram üçün Romadadılar. Okay, baxırıq 49-cu testi. In my childhood. In my childhood bir stabil birləşmə. Mənim uşaqlığımda in my childhood uşaqlığımda I lived mən yaşadım uh, in a small town kiçik bir şəhərdə not far from Paris Parisdən uzaq olmayan kiçik şəhərdə yaşanmışdım. Niyə bənddə bizim doğru cavabımız da C bəndə nəyə görə uyğun gəlmir? Çünki far of Paris olmaz, far from Paris olur. Parisdən uzaqda. Belə Baxırıq 50-ci testə. Baxaq. Ə 50-ci testə baxırıq. The officer was so angry is that. Ofiser elə əsəbi idi ki, he asked me questions. O məndən suallar soruşurdu. Questions after question. Sualdan sonra sual soruşurdu. Ə without waiting, gözləmədən for an answer. Cavabı gözləmədən sual arxasında sual soruşurdu. Waiting-dən sonra deyir ki, hər zaman o for olur, waiting for. Bunun gördüyü sadəcə C bəndində var, üçüncü yerdə for. C bəndi bizim doğru cavabımızdır. Ofisə elə əsəbi idi ki, o sual ardına sual soruşurdu. Cavabı gözləmədən belə. C bəndi doğru cavabımızdır. Baxırıq 51-ci testə. My son did the job alone. Mənim 50-dən 51-ci testdə uşaqlar bir şey qeyd eləmədim. Without siz deməkdir. Məsələn, without bag çantasız. Məsələn, without car avtomobilsiz. Bu şəkildə. Ə, baxırıq 51-ci testə. My son did the job alone. Mənim oğlum cavab işi tək başına gördü. Turn uşaqlar çönmək deməkdir. Turn turning me mənə çönmək, e, mənə tərəf çönmək tu olacaq. Turning to me. E, a, aha. Əgər o özü özü elidirsə, mənə çönürdü. Yəqin ki mənə çönməzdizə. B bəndə baxın, wizard. Mason dids a job alone. Wizard turning to me. Mənə çönmədən for the help. Yardım üçün mənə çönmədən özü tək başına ə gördük, işi təkbaşına gördük. Baxırıq 52-ci testə. Buckingham Palace, Buckingham sarayı, the main attraction in London. Londonda əsas atraksiyondur. Ə əsas atraksiyondur. Is one of the most popular places of tourists. Ə məşhur yerlərindən biridir turistlər üçün kimlər ki Londonu ziyarət edib Londonu ziyarət edən turistlər üçün məşhur ə, yerlərdən biridir. Places of tourists. Turistlərin, baxın burada of lazımdır, yiyəlik lazımdır. Turistlərin ə, yeridir. Who visit London. Visitdən dedik, visitdən sonra dedik ki, sözünü işlənmir. C bəndi bizim doğru cavabımızdır. Baxırıq 53-ə. My brother, mənim qardaşım went away. Ə uh, mənim qardaşım went away. Biznesin qarşısında dedi ki, harasa biznes üçün gedib, onu işləncək. 10 on Business Street. London-a uh, istiqamət lazımdır. Tulandın. Last week be bəndə bizim doğrucağımızdır. Mənim qardaşım went away, uzaqlaşdı, kənarlaşdı, ə, uz getdi. <laughs> biznes ilə əlaqədar olaraq uh, London-a səyahətə getdi keçən həftə. Baxırıq 54-cü 54-cü testə. He said, "His family left uh, for Paris." Yəni bu gününləri simislər Parisə yola düşdülər. For a week, bir həftəliknə. And they will be back in some days. Onla bu gün sonra geri gələcəklər. 54-cü testdə C bəndi bizim doğru cavabımızdır. Baxırıq 55-ci testə. The wizard went quickly ziyaretçi sürətlə getdi into the sitting room into the sitting room oturma otağının içərisinə with his hat in one hand bir əlində papaqı ilə oturma otağına getdi sitting room oturma otağı deməkdir uşaqlar zal yəni qonaq otağı baxırıq 56-cı testə 56-cı testə baxırıq uşaqlar. The man got key e, got out of the car. Avtomobildən çölə çıxdı. And stood, dayandı at the bus stop. Avtobus dayanacağında dayandı. Trying to decide where and met çalışırdı in which direction to go. Hansı istiqamətə getməlidir? C bəndi bizim doğru cavabımızdır. Avtomobilin uşaqlar içərisindən çölə çıxır. Ona görə out of olur birinci tərəf. Ə, avtobus stansiyasında da dayanır. At the bus stop olur. İkinci tərəf bütün səhvdəki in which direction to go hansərə getməyini müəyyənləşdirməyə çalışdı. Baxırıq 57-ci testə. I am afraid. Mən qorxuram. You will not be able to catch. Məsən tuta bilməyəcəksən, yəni çata bilməyəcəksən. At the 7 o'clock bus. Ə, saat 7-də avtob avtobusuna ə, 57-ci testdə ə, catch kəsdən sonra yox. At 7:00 olmayacaq. Baxın burada ə, at olmayacaq. Ə, ə, preposition olmadan istifadə olunacaq. Preposition ya D bəndidir, ya D bəndidir. Niyə? Çünki catch-dən sonra preposition burada olmayacaq. Uh, I am afraid you will not be able to catch the 7:00 bus and Ə, reach the city hall in time. In time vaxtında deməkdir və city hall-a vaxtında çata bilməyəcəksən. Mən qorxuram ki, sən ə, saat 7 otobsdan gecikəcəksən və city hall-a vaxtında çata bilməyəcəksən. C bəndi bizim doğru cavabımızdır. In time vaxtında deməkdir. Bu da bir ə, sabit söz birləşməsidir. Yaxşı olar ki, yazacaqsa saxlayasınız. On paxır 58-ci testdə the children persist past ötmək, keçmək deməkdir. A famous picture məşhur şəklin yanında uh, by by a famous picture painted by an old artist by tərəfində demək uşaqlar by tərəfindən deməkdir. by an old artist without without stopping to look at it. Ona baxmağı dayandırmadan məşhur bir şəklin yanından keçdilər. Burda doğru cavabımız olacaq E bəndidir uşaqlar. Baxın. Passed by ətrafından yanından ötdülər keçdilər. A famous picture painted by an old artist. Wizard stopping look at it. Ona baxmağı dayandırmadan baxırıq 59-cu sual. 59-cu testdə uşaqlar dedik ki, Sunday gün deməkdir, günlər qarşısında on işlənir. 10 Sunday morning ə, bazar gün səhəri the family drove up. Ə, drove up tüzə station vağzala tərəf of av, drove, avto vağzala tərəf maşını sürdülər. by taxi. Taksi ilə ə, drove up getmək demək uşaqlar. Ə, stansiyaya getdilər taksi ilə. Baxırıq ən nəhayətində 60-cı dərsdə. Linda explained to teach to her teacher that Linda müəlliminə izahat etdi ki, she was late for classes. O dərslər üçün gecikdi. Dərslər üçün gecikdi. For classes because she had missed the 7:00 bus. Çünki o saat 7-də avtobusunu qaçırmışdı. Birinci tərəfdə olacaq to explain to izahatmək. Late for classes dərslərə gec qalmışdı missiddən sonraki sözünü işlənmir. 60-a qədər test toplusunu izah elədik uşaqlar. Növbəti test toplusu gələcək 60-dan 120-yə qədər. Belə. Sağ olun uşaqlar, görüşərik.